Bu il Azərbaycan Beynəlxalq Bankının müştərilərə təqdim etdiyi tariflər iki dəfə qalxıb. Məsələ, bankın müştərilərə tarifləri dollar ekvivalentində təqdim etməsi ilə bağlıdır. Beynəlxalq Bankın mətbuat xidmətinin rəhbəri Yadigar Cəfərli bildirib ki, bu dəyişikliklərin pensiya, müavinət və digər sosial kartlara heç bir aidiyyəti yoxdur. Bu kartlardan istifadə şərtləri əvvəlki kimi yenə dəyişməz qalır. Bu dəyişikliklər çalışdıqları müəssisə ilə Azərbaycan Beynəlxalq Bankı arasındakı müqaviləyə əsasən əmək haqlarını bu bankın kartları vasitəsilə alan işçilərə əmək haqqı ödənişlərinə də hər hansısa şəkildə təsir göstərmir. İşçilər öz müvaciblərini ölkə daxilində Azərbaycan Beynəlxalq Bankının bankomatlarından çıxaran zaman yenə heç bir komisyon haqq ödəmirlər. Vasitələrin nəqləşdirilməsi zamanı komisyon haqq ödəməli olan digər müştərilərin bu xərci aradan qaldırmaları üçün ən uyğun yol isə onların nəqdsiz ödəniş vasitələrindən istifadə etmələridir. Növbədə, yəni bank beynəlxalq ödəniş sistemlərinə komisyon haqlarını xarici valyutada ödəyir. Bundan başqa ödəniş kartlarının ölkəyə gətirilməsidir. Ondan başqa bu kartlara xidmət üzrə lazım olan texniki infrastrukturdur. Tutaq ki, bankomatlardır, post terminallardır. Yəni bunların alınmasıdır, saxlanmasıdır. Yəni bu xərclər də yenə də o xarici valyutada hesablanır. O xarici valyuta hesabına başa gəlir və ona görə də müəyyən məzənnə dəyişikliklərinin nəzərə alaraq təbii ki, yəni əlavə etkilərə yol verməmək üçün, hər hansısa ciddi işlərlə üzləşməmək üçün burada da optimal yolların seçilməsi labüddür və bu da bu dəyişiklik də bundan irəli gəlir.